Dil öyrənilməsində dilçi alimlərdən məşhurlardan biri və mənim ən sevdiklərim arasında olan James Crawford adlı bir alimin çox maraqlı bir bənzətməsi var. Crawford deyir ki, dil öyrənmə prosesi şuraltı prosesdir. Yəni nə deməkdir? Sən onu tek tek kontrol edə bilmirsən bütün danışdığın vaxtı qrammatikalara, sözlərin seçilməsinə beynində tərcümə. Bax fikir ver, mən bu dəqiqə danışıram, yavaş-yavaş oturub düşünə-düşünə, tərəddüd edər danışmıram əsla. Yəni sanki bu ingislərin bir sözü var, the words will just pop out of your mouth. Yəni sözlər sadəcə ağzından sənin çıxacaq. Bax bu şəkildə danışılması üçün biz müttəşəkkilə bunu şuuraltı eləməliyik. Və James Crawford deyir ki, hər bir insanın beyni əslində təbii dil öyrənmə maşınıdır. O deyir ki, our brain is a natural language learning machine. Yəni bizim beynimiz təbii dil öyrənmə maşinasıdır necə deyirlər. Bu nə deməkdir? Yolaşır. Əslində bütün insanların beyni dil öyrənmə üzrə proqramlaşdırılıb fitrətən, doğuşdan. Və ona görə dədir ki, bir ərəb 5 yaşında heç bir kursa getmədən rahat şəkildə ərəb dilində danışır. Bir azərbaycanlı rahat şəkildə 5 yaşında azərbaycan dilində danışır. Eləcə də bir Çinli, eləcə də bir ingilis, eləcə də bir digər xalqın nümayəndələri. Və bütün bu proseslər baş verərkən onlar nə sinifdə otururlar dil öyrənirlər, nə qrammatika təsvi göstədilər, nə çalışma həll edirlər, nə də ki bir dildən o bir dilə nə səbir tekst tərcümə edirlər. Və bunu da James Crawford report tutaraq deyir ki, bizim hər birimizin beyini əslində o dildə danışmaq potensialı daşıyır. Laçin. Necə ki bir əriq tumunu yerə basdırdığınız zaman və gəlib onun üzərinə Coca-Cola töksəniz, ondan əriymələ gəlməyəcək. Çünki ona lazım olan Coca-Cola deyil, ona lazım olan təbii sudur. Eləcə də bizim beynimiz də bu şəkildə yoldaşlar. Biz də ingilis dilində, məsələn, bizim hədəf dilimiz bu səhifədə ingilis dilində "You said danışmaq üçün, sən çoxlu əgər oxuyarsansə, çoxlu test çalışmaq istəyirsənsə, sən elə belə ki onun üzərinə bir Coca-Cola tökmüş olacaqsan." Aydın da faydası ola bilər, nə qədər səhsən mə istədiyin nəticə hasil olmayacaq. Necə ki bir bitkinin bir toxumun suya ehtiyacı var, sizin də beyninizin o dildə danışmaya ehtiyacı olan parametr dinləmedir. Yəni siz çoxlu dinləmə, yəni sulamalısınız ki, beyni dinləməklə ondan sonra təbii şəkildə də danışıq ortaya çıxsın. Aydınlım yolaş. Ona görə də dinləməyə baxsız, dinləmə üsulu biraz passiv falle adı çünki oxuma elədik ki, konsentrasiya istəyir. Ciddi-cəhtli oxumalasan yorulur insan yarım saatdan sonra yuxu tutur. Düzdür? Dinləmədə də, yəni aktiv dinləmədə, amma dinləmə oxumaqdan fərqli olaraq insan beynini o qədər yormur. Bizə siz gün ərzində rahatlıq 3-4 saat da xarici dil dinləyə bilərsiniz, amma 3-4 saat oxumaq həqiqətən çox ağır olar. Bu da onun əslin müsbət tərəfidir. Ona görə yoldaşlar, baxın, bol-bol əgər dinləmə eləsəniz o xarici dildə və təbii ki, özünüzə təxmini il yarımla 2 il arasında zaman tanısanız, istəsəniz də, istəməsəniz də Həmin dediyim müddətdən sonra rahat çəkdiyiniz hissə danışacaqsınız və bundan sonra sizin hansısa bir dil mərkəzinə, hansısa bir müəllimə, kitabə, dəftərə və ya artıq ki, heç xariciyə getməyə ehtiyacınız olmayacaq. Hər birinizə uğurlar, görüşərək. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.